Ermənistan hökumətinin başçısı Nikol Paşinyan bilik günü münasibəti ilə Ermənistan ictimaiyyətinə müraciət edib. O, müraciətində nə Arsaq, nə də orada yaşayanlar haqqında bir söz deyib. Bu, hazırda Xankəndidə yaşayanların İrəvanı heç bir adiyyatının olmadığının göstərisidir. Artıq Ermənistan üçün Dağlıq Qarabağ yoxdur. Bu barədə ictimai verilişinin efirində Ermənistan Parlamentinin Elm, Təhsil, Mədəniyyət İşləri üzrə Daimi Komissiyasının üzvü Lil Qasityan bildirib. Nikol Paşinyan və parlamentin sədri belə bir mühüm gündə Qarabağa gedə bilməsələr də, Qarabağda yaşayan ermənilərə heç olmasa nəsə deyə bilərdilər. Lakin İrəvanın heç bir səlahiyyəti olmadığına görə onlar bu barədə heç danışa da bilmirlər, deyə erməni deputat qeyd edib. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Rəyləriniz bizim üçün önəmlidir.